Məni izləyən hər kəsə salam. Bildiyiniz kimi mürəbbə bişirilən bir mövsümdür və mürəbbə bişirdiyimiz zaman bəzən suyu artıq qalır və həmin mürəbbə suyu israf olmasın deyə mənim kimi ləzzətli, yumuşaq mürəbbə suyundan piroq bişirə bilərsiniz. Bizə lazım olan ərzaqlar 3 ədəd yumurta götürmüşəm və 1 stəkan yarım şəkər tozu istifadə edirəm. Çox şirini sevməyənlər 1 stəkandan da istifadə edə bilər və 1 paket şəkərli vanili əlavə edib çırpıcı ilə qarışdırıram. Mikserdən istifadə etməyə ehtiyac yoxdur. 2də 1 stəkan bitki yağı əlavə edib qarışdırıram. Və 1 dolu stəkan qatıq əlavə edib qarışdırmağa davam edirəm. İki dolu stəkan unu və 1 paket qabartma tozunu ələkdən keçirirəm. Unu yaxşı qarışdırıram və xəmir nə çox duru, nə də çox qatı xəmir alınmır. Gördüyünüz bu qatılıqda alınır. Diametri 24 sm olan tava götürmüşəm, yağlı kağız sərmişəm və xəmiri tökürəm. Əvvəlcədən qızdırılmış 180 dərəcəlik sobanın alt-üst rejimində 45 dəqiqəyə bişirirəm. Sobadan sobaya bişmə müddəti fərqli də ola bilər. Biskvit artıq hazırdır, içi tam bişibdir. Çöplə içinin bişib-bişmədiyini yoxlaya bilərsiniz. Tavanı tərs çevirib biskviti rahatlıqla çıxardıram. Yağlı kağız sərdiyim üçün biskvit tavadan çox asanlıqla çıxdı. Biskvitin üst qatını çox nazik kəsirəm ki, ovuntu halına gətirib piroqu bəzəmək üçün istifadə edəcəm. Yarım stəkan çiyələk mürəbbəsinin suyundan istifadə etmişəm. İstənilən mürəbbə suyundan istifadə edə bilərsiniz. Biskvitdən kəsdiyim hissəni ovuntu halına gətirmişəm və piroqun üzərini bəzəyirəm. Piroqun həm görünüşü gözəl alındı, həm də dadı çox ləzzətlidir. Əgər evdə mürəbbə suyu varsa, mütləq bişirin, dadına baxın və əminəm ki, bəyənəcəksiniz. İstədiyiniz formada kəsə bilərsiniz. Mən bu formada doğrayıram və doğradığım zaman necə yumuşaq alındığı da hiss olunur. Videonun altında ərzaqların miqdarını qeyd edəcəm və əlavə olaraq mənə nə sualınız varsa, şərh bölümündə yaza bilərsiniz. Məni izlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm.